Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Ev sahibi tərəfindən təcili qiymətdə endirim olmuşdur. Mənzil Kristal Abşeron bir yaşayış kompleksində 14 mərtəbəli binanın 5-ci mərtəbəsində ümumi sahəsi 56 kvadrat metrdən ibarət 3 otağa düzəlmə orijinal şirkət proyekti ilə olan bir mənzil. Mənzil tam əşyalı şəkildə satılır. Sənəd çıxarış kupçadır. Dövlət ipoteka vəsaiti əldə etmiş şəxslər də müraciət edərək mənzilə sahib ola bilərlər. Mənzilin qonaq otağı zalıdır. Gördüyünüz kimi bütün bu əşyalar var. Zal studiya şəklindədir. Döşəməsi əla növ bambuk parketdir. Mənzil orta mənzildir, küncə düşmür. Kondisioneri vardır, TV stenti və mənzilin eyvanına keçid burdandır dəyərli izləyicilər. Eyvanda kombin aparatı var, qaz sayğacı var və eyvan plastiklə bağlanmışdır. Mənzilin bir yataq otağıdır. Buranın da müstəqil pəncərəsi var. Yəni uşaq otağı kimi buranı istifadə edə bilərsiniz. Və mənzilin dəhlizindən təqdimata davam edirik. Mənzilin dəhlizidir, giriş qapısıdır, görürsünüz. Metlaq qranit döşəməsi sağ tərəfdə daxil olduqda girişdən belə bir qarderobu vardır. Sanitar qovşağını sizə təqdim edək. Mənzildə ümumi sanitar qovşaqdır. Bütün aksesuarlarla təchiz olunmuşdur. Çox əla bir təklifdir. Hazırki vəziyyətdə bugünkü bazarda ən gözəl təkliflərdən biridir və mənzilin yataq otağı. Bura əsas yataq otağı kimi istifadə edilir. Burada da bütün avadanlıqlar var. Mənzili alıb rahatlıqla 450 manata kirayə verə bilərsiniz. Dəyərli izləyicilər, əgər bu mənzilə baxmaq istəyirsinizsə bizə müraciət edə bilərsiniz. Qiymət açıqlama bölməsində elan edəcəm. Sizin də Xırdalan və Masazırda yeni tikili, köhnə tikili apartman binalarda mənziliniz varsa, satılıq və yaxud mənzil almaq istəyirsinizsə bizə müraciət edin. Bizi izləməyə davam edin. Bu günə bu qədər. Çox sağ olun.